Salam əziz YouTube izleyicilerimiz. Bugünler size Zabrat Məhəmmədli yolunda magistral yolla arası 200-250 metre olan 3 otaqlı kupçalı həyət evini təqdim edirəm. Ev 2 sot torpağın içində dikilib. Yaşay sayısı 100 kvadratdır. Evdə su, ışıq, qaz daimidir. Kombi sistemi çəkilib, atapleniyaları qoyulub. Evin padvalına iki yerdən keçmək olur. Həyətdə əkin əkmək üçün yer saxlanılıb. Bura evin koridorudur. Atapleniyalar qoşulub, quraşdırılıb. Bura evin mətbəxidir. Bura hamam tuvaletdir, bütün aksesuarlar qoyulub. Bura evin birinci yataq otağısıdır. Bura evin ikinci yataq otağısıdır. Evdə su, ışıq, qaz daimidir. Bura evin zalıdır. Ev hakkında bir də məlumat verim. Ev Zabrat Məhəmmədli yolun üstündədir. Magistral yolla arası 200-250 metr olar. 2 sot torpağın içində dikilib. Yerdən kürsülüdür. Qoşadaşla dikilib. Yaşay sahəsi 100 kvadratdır.
Suyu, gazı, ışığı daimidir. Kombin atablinyalar hamısı quraşdırılıb. Sənədi kupçadır. Qiyməti 55 min manatdır. Real alıcı olsa qiymətdə endirim ediləcək.